Qadın duşa girdi və kör oldu. Amerikalı qadının həyatı duş qəbul etdikdən sonra kabusa çevrilib. Amerika Birləşmiş Ştatının Texas ştatında gözləri zəif olduğu üçün uzun illər linza taxan qadın görmə qabiliyyətini itirib. 34 həftəlik hamilə olan Rachel Prochnow kontakt linzaları ilə duş qəbul etdikdən sonra gözlərində kəskin ağrı hiss edib. Həkimlər ona suda tapılan, buynuz qişaya nüfuz edən və ciddi ziyan vuran parazitin yaratdığı nadir xəstəlik olan Acanthamoeba keratit diaqnozu qoyub. STV xəbərin müxbiri Kəmal Osmanova Baku City Hospitalın cərraf oftalmoloqu Leyda Kazımovadan hadisəni şərh etməyini xahiş edib. Kontakt linzaların istifadəçilərinə təlimat verəndə məhz bu mövzuya çox diqqət yetiririk və onları xəbərdar edirik ki, kontakt linzaları istifadə edirsinizsə, hovuza, dənizə və ya hər hansı bir çimərliyə, duş altına belə kontakt linzalardan daxil olmayacaqsınız. Linzalar xaric olunmalıdır. Çünki bir hüceyrəli olsa belə, akantamiyop çox böyük bir problem yarada bilər gözdə. Məhz gözün buynuz qişasının keratitini. Bu zaman biz akantamiyop keratit deyirik. İnsan gözündə yanma, ağrı, bulanıq görmə və nəticə olaraq buynuz qişanı tamamilə məhv edən və insanın görməsini sıfıra endirə biləcək bir ağır infeksion proses görürük. Akantamiyop keratit su ilə birlikdə buynuz qişaya hopur və kontakt linza ilə gözün arasında qalaraq orada geri dönüşü olmayan və görmə itkisi ilə müşahidə edən ağır bir proses yarada bilir. Bu olmasın deyə kontakt linzaların istifadəçilərinə bir də xəbərdar edirik ki, kontakt linza istifadə edirsinizsə, hovuzlara, çimərliklərə gedəndə, adi basenləri istifadə edirsinizsə, duşa daxil olanda, saunlara daxil olanda mütləq olaraq kontakt linzalarınızı xaric edəcəksiniz ki, gözlə təmasda heç bir yad cisim olmasın. Amerika mətbuatı isə bildirir ki, hazırda qadının müalicəsi davam etdirilir. Fövqəladə vəziyyət elan edildi. Ümumdünya Səhiyyə Təşkilatının sədri qərar verdi. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus Konqo Demokratik Respublikasında və Afrikanın getdikcə artan ölkələrində Mpox xəstəliyinin artmasının beynəlxalq səhiyyə qaydalarına uyğun olaraq beynəlxalq narahatlıq doğuran ictimai sağlamlıq fövqəladə vəziyyətini təşkil etdiyini müəyyən edib. Baş direktor komitənin iclasını hesabatını bölüşəcək və komitənin məsləhəti əsasında ölkələrə müvəqqəti tövsiyələr verəcək. Beynəlxalq narahatlıq doğuran ictimai səhiyyə fövqəladə halı elan edərkən Dr. Tedros deyib ki, yeni meymun çiçəyi dalğasının yayılması ciddi narahatlığa əsas verir. Mpox 10 ildən artıqdır ki, qeydə alınıb və bu müddət ərzində hər il bildirilən halların sayı durmadan artır. Keçən il bildirilən hallar əhəmiyyətli dərəcədə artdı və artıq bu il indiyədək bildirilmiş halların sayı keçən ilki 15600-dən çox hadisə və 537 ölümlə nəticələnib. Dərhal genişlənməyə imkan verməmək üçün Ümumdünya Səhiyyə Təşkilatının Fövqəladə Hallar üçün nəzərdə tutulan fondundan 145 milyon ABŞ dolları ayrılıb və yaxın günlərdə daha çox vəsait tələb olunacağı bildirilib. Britaniyalı məktəblilərdən alınan hər 6 elektron siqaretdən birində Spice adlı narkotik maddə olduğu aşkar edilib. Spice, marihuanada olan təbii tetrahidrokannabinoldan əhəmiyyətli dərəcədə daha zəhərli və təhlükəli olan sintetik kannabinoiddir. Bu maddə halüsinasiyalara, sürətli asıllıqlara, zehni pozğunluqlara, panik ataklara, yuxu keyfiyyətinin azalmasına və yuxusuzluğa, tahikardiyaya və hətta infarkta səbəb olur. Deyir, oturub gülürəm ağlamalı halıma. Britaniyada rentgen elətdirməmişdən qabaq 12 yaşından 55 yaşına qədər bütün kişilərə hamiləlik test ediləcək. Yəni, məsələ elə bir həddə gəlib çıxıb ki, vizual olaraq insana baxanda onun həqiqətən kişi, yoxsa keçmişdə qadın olduğu məlum olmur. Buna görə də artıq bir çox xəstəxanalarda müəyyən anketlər tərtib edilib, anadan olanda hansı cinsə aid idiniz sualı yaranıb. Söz tapmıram deməyə, sadəcə deyə biləcəyim odur ki, bütün insanlıq
cins mövzusunda elə bir absurd məqama gəlib çatıb ki, özümüzü hansısa anti-utopik bir romanın içərisində təsəvvür edirik. Ən azından məndə belədir. Düşünə bilirsinizmi? Rentgen hamilə qadınlara ziyandır deyə. Hər hansı bir kişi rentgenə gəlibsə, ondan hansı cinsdə doğulmuşsan, hamiləsənmi, deyilsənmi, kimi testlər alınacaq. Həqiqətən də ikrah doğuracaq qədər dəhşətli bir məqamdır. Artıq elmi cəhətdən sübut olunub ki, düşüncə tərzi sağlamlığımıza qidalanmadan daha çox təsir edir. Bu fikirləri Professor Aleksey Sitnikov İrina Muramsevanın proqramında qonaq olarkən deyib. İnsan ömrü 40 il üçün hesablanıb, bədənin istifadə müddəti 40 ildir. Təsadüfi deyil ki, məhz bu yaşı dünyanın hər yerində qeyd etmirlər. Əsrin əvvəllərində 18 yaşlı insanların şəklinə baxsanız, az qala 60 yaşlı qocaya bənzər adamlar görəcəksiniz. Antropoftoz prosesi 28 yaşda başlayır və 40 yaşında bitir. Bu yaşlanmaq və ölmək prosesidir. Bədən avtomatik olaraq məhv olma prosesini aktivləşdirir və heç kim onu necə dayandırmalı olduğunu bilmir. Bununla da bədəndə mövcud olan xəstəliklər şaxələnir və məhv olur. Genetik xəstəliklər, yanlış həyat tərzi və pis vərdişlər isə bu prosesi sürətləndirir. Bəs necə olub ki, insanlar 40-dan sonra da ən az bir o qədər də yaşayır sualına isə professor belə cavab verir. Arzularımız, öhdəliklərimiz, maraqlarımız, kiminsə qayğısına qalmaq və ya gedişimizlə kimisə incitmək üçün insanoğlu bədənindəki bu sonlanma mexanizminə bir şəkildə qalib gəlib və istifadə müddəti 40 il olan bədəni 70-80 yaşa qədər yaşadır. Düşüncəsi sağlam, iradəsi möhkəm olanlar isə bəzən 100 yaş və ya daha artıq artıq da yaşaya bilir, deyə Aleksey Sitnikov bildirib. 12 yaşlı uşaq 2 ədəd energetik içkidən sonra insult olub. Rusiyanın Rejevsk şəhər xəstəxanasına gətirilən yeni yetmənin valideynləri bildirib ki, əvvəlcə şiddətli baş ağrıları müşahidə olunub, daha sonra isə üzü deformasiya olub. Həkimlərin müalicəsi nəticəsində gəncin səhhəti stabilləşib və o evə buraxılıb. Bu haqda məlumatı Sverdlovsk vilayətinin Səhiyyə Nazirliyi bildirib. Xatırladaq ki, Dövlət Duması 2025-ci ilin martından uşaqlara enerji içkilərinin satışını qadağan edən qanun qəbul edib. Həkimlər bu qadağanı dəstəkləyir.